Assalomu alaykum, kanalımızın hurmatli obunachilar va aziz yurtdoshlar. Bugungi ko'chmas mulkimiz Shumbala ham Daritalar yaqin yerda joylashgan 4 qavatli binoning 1-qavatida 2 xona kvartira bilan batafsil ko'rib danishib o'tamiz aziz yurtdoshlar. Orientirlarni tushuntiradigan bo'lsak, bu yoqda Shumbala, sizlar aytganidek Olimpiya stadion, hurmatli bu yoqqa kelsak, Dehqon bozor, Hamkorbanka yetidan yo'limiz. Ajoyib masala, suv, svet, gazidan, bog'cha, maktab, transportdan hech narsadan mamnun, ham yo'l ham yaqin. Acayip mesaj gap yok. Yanından 5, 7, arayandan 13, 28 marşrutlar. Həmməsi YouTube. Sələr haqqında 19 marşrutu. 150 metre onunla geçsək, haftada güllən yola, getadan yolumuz. Hani getdiksə, hörmətli abunəçilər, kvartiramızdan bətəfsil görüb danışıb ötəmiz. Hörmətli abunəçilər, kvartiramıza yetib gəldik. Bismillahirrahmanirrahim girəmiz. Giriş eşikimiz birincisi dəmir, ikincisi MDF eşik qoyulğan ekan. Dirkənlərin koridor cayı. Divarlar boyunca aboy kılıngan, bu işi aboyladan, benim işleri, zalımızın işleri, benim de eşiklerden acayip yıllarından koyulgan, ayaktiler gilemle döşelgen, yağaç bolga. Yanımız zalımız zaldan spalniya ötürədi. Onun tərəfimizdə isə bir yanda sanuzel ki, aşxanası caylaşkan. Birinci danıştırıp barayımız əziz yurttaşlar, divarlar boyunca hem bir aboy kılıngan, aşxanadan, hem sanuzelden taşkarı. Benim zəminəyiz, sanuzelin içə. Eşik, ayaktileri kafeline, divarlardan patolog kafel, patolog bağısa, plastik bolgan. Bedenin flavollarım koyulgan. Aristollarla iyi. Unutaz vannalarım öz yeterli. Su, svet, gazından umman yok. Transporttan umman yok. Bir de züttatla yandan 5, 7, bir yandan 13, 28. Tabii 19 marşrutlarım yürüttürdü. Aşxanamızın ayaktilerim, divarlarım, kafel bolgan, patolog ise plastik. Yola gelirler boyunca kuhinli mebelleri zötülgen züttaşlar. Akurat niyeti acayip kalıp aynaların plastik almaranla. Bir de katyola caylaşkan züttaşlar. Yani katyola bir de acayip kalıp yıkçalma kalıp onunla kalla. Acayip gap yok. Acayip. Yanımızda ise gaz çöçükleri koyulgan. Mokeler bak. Züttaşlar. Halinde zalı Spalnisana danıştırıb ötəmiz. Bir də bağça, məktəblər həm yaxın yurttaşlar. Acayip mesele. Bir yanı Darital, bir yanı Shumbala. Bir-birinin əsası izalcayı. Bir yandan koşuqlar yerlər yurttaşlar. Bir yandan koşqanı belə isablasa. Şunda bir 760-8 metre yakın buladı. Hürmetli amaçlar. Ayaktiler yağaç bol. Yine giləmdə döşəlgən. Divarlar polli aboy bolğan. Teyar halda doğru gelip yaşayılan derseniz taşlar. Hem bir aboy. Sağlığımızda özür verandası buna 8 metre yakın. Yerimiz 270'e 560 metre düşken aynalara plastiklanmalarından çoğu yeri gestirdiler. Bu diyorlar aboy kılıngan. Kendi izlerim kısırıyor. Ayaktiler yağaç pol. Bakça, mektep, magazin, transport, su, svet, gazından ummanması yok. Acayip mestada, şehrimizin acayip mestası merkezinde deseken buladı. Hem bir yanı Darital, bir yanı Shumbala yanında zürtaşlar. 4 qavatlı binanın 1-qavatında 2 xana kvartira. Narxına yaradan bolsak, narxına ekranda video davamında yazıb qalırıq zürtaşlar. Bemalol görüb, telefon qılıb, gəlişib alabilirsiniz. Eğer videomuza qadar bolsa, like basqınızsa, sizlərə videodan takdim qıla verəmiz. Həmməyə sağlıq, salamətlік dilimiz. Keyingi roligimizdə görüşünce xayrə qalınız.